Talihime sen bak, düşüncelerim yasak. Talihime sen bak, düşüncelerim yasak. Duygularım yasak, geçmişimden söz açmağım yasak. Geleceğimden danışmağım yasak. Ata babamın adını çəkməyim yasak. Anamdan ad aparmağım yasak. Bilirsən, anadan olan gündən belə özün bilməyə dil açıb danışdığım dildə danışmağım yasak imiş, yasak. Qarqış zamananın qanunlarına qarqış ürəkləri ayıranlara, qarqış insanları qəfəsə salıb bəşər hüququndan dəm vuranlara. Kimə deməli işlərdimizi biz? Dərd bilən kimdir, söz anlayan kimdir? Əsir bir millətə məhkum bir elə, qayğı çəkən kimdir, ağlayan kimdir? Qoyun məhkum olun millətçiliyə, dünyada millətin sevməyən kimdir? Dilin, elin, yurdun talan etsələr, acıyıb başına döyməyən kimdir? Mən demirəm üstün nəcatdanam mən, demirəm ellərdən başdır. Mənim məsləyimdə, mənim yolumda insanlar hamısı dostdur, qardaşdır. Ancaq bir sözüm var, mən də insanam, biz də insanıq. Dilim var, xalqım var, yurdum, yuvam var. Yerdən çıxmamışam göbələk kimin. Adamam, haqqım var. Mənim gözüm ağlamazdı, mən ağlar qoydular. Mənim dilim haq söylərdi, məni dilsiz qoydular. Başım zülmə eğilməzdi, onlarla vurdular. Qulub bana çinməzdim, qollarımı vurdular. Mənim yerim bükülməzdi, işgəncələ düşdülər. Qardaşım qoxmazın qanım, nahaq yerə tökdülər. Azərbaycan dəyərlərin sinələrin sökdülər. Aman Allah, niyə bizi parça-parça böldülər? Bir xalqın belin bükən, nahaq yerə qanın tökən. Bir bədəni iki bədən, quduz təşnələr sökən. Azadlı həsrət qoyan, səs boğazlarda boğan. Anaları ağlar qoyan, igidləri darda boğan. Göz ağlar qalacaq, gözü darda qalacaq. Azərbaycan yurdunun alımında yanar.